Salam əziz izləyicilər, bugün sizin müzakirə saatında mən Vəfa Fərəcova salamlayıram. Sizinlə bugün təhsil eksperti Kamran Əsədov qonağımız olaraq dəvət etmişik. Təşəkkür edirəm söhbətimizə başlamadan Kamran müəllimə ki, bizim dəvətimizi qəbul edib müzakirə saatında. Bugün karantin dönəmində, karantin rejimində təhsilin vəziyyətini müzakirə edəcəyik. Yəni Kamran müəllim tanınmış təhsil ekspertidir. Hər zaman da öz obyektiv fikirləri ilə auditoriya qarşısına çıxır. Kamran müəllim, bir daha salamlayıram. Sizi təşəkkür edirəm dəvətimizi qəbul edib gəldiyiniz üçün. Siz hər zaman təhsilin yəni müsbət və mənfi cəhətlərini hər zaman tənqidi fikirlərlə çıxış edirsiniz. Təbii ki, müsbət tərəflərini də deyirsiniz, amma müsbət tərəflərini deyən çoxdur. Siz daha çox tənqid edirsiniz ki, tənqid eləməyinizin də bir səbəbi var. Çünki biz bunu yaxşı bilirik ki, inkişafa doğru yol alsın təhsilimiz, problemlər çözülsün. Sizcə, biz bütün dünyanı ağuşuna alan, yəni bütün dünyada tüğyan eləyən koronavirus infeksiyası Azərbaycanda yan keçmədi. Və Azərbaycanda da bir sıra sahələr, İnfeksiyanın yayılmamasına görə, karantin rejiminə görə bunlardan da biri Azərbaycan təhsil sistemidir ki, orada istər ali təhsil müəssisələrində, istər orta məktəb və ya istər məktəbə qədər təhsil müəssisələrində tamamilə martın 3-dən tədris dayandırıldı. Yəni, bunun da səbəbi o idi ki, yoluxmanın qarşısı alınsın. Həmçinin ilk başlarda tədrisin dayandırılmasının məqsədi o idi ki, dezinfeksiya işləri aparılsın və tədris yenidən başlanması üçün hazırlıqlı olsun ki, bu koronavirusun yayılmaması üçün. Amma sonradan labüd, yəni mövcud şəraiti göz önündə gətirərək dövlət başçısı da və müvafiq qurumlar da infeksiyanın yoluxma təhlükəsi olduğuna görə bilirsiniz ki, yəni ki, şagirdlər daha çox təmas eləyən sahədir təhsil sistemi. Ona görə belə qərara gəlindi ki, tədris sisteminin, daha doğrusu tədrisin dayandırılması uzadıldı. Məktəblərdə dərslər dayandırıldı. Əvvəla martın 3-də idi, sonra dedilər martın 20-sinə qədər olacaq. Ondan sonra martın 20-sindən də hazır ki, günümüzə qədər tədris yoxdur, tamamilə dayandırılıb. Yəni, tədris ənənəvi tədris dayandırıldığı halda bu dəfə gündəmdə virtual məktəb gəldi. Yəni, virtual məktəbi də bildiyimiz kimi Təhsil Nazirliyinin bir layihəsidir, aprel ayından istifadəyə verildi. Bax, sizin fikrinizcə, karantin dönəmində təhsil sistemi özünü doğrultdu mu? Yəni, üzüaq çıxa bildi mi bu vəziyyətdən? Məfəxan, təşəkkür edirəm dəvətiniz üçün. Pandemiyanın ən çox təsir göstərdiyi sahələrin başında təhsildir. Ona görə ki, təhsil elə bir sahədir ki, öz ətrafında, istər Azərbaycanda, istər bütün dünyada ən çox insanı birləşdirib. Misal üçün, bu gün bizim 1673 dənə uşaq bağçasında 125.000 uşaq bağçaya gedir. 4447 dənə orta təhsil məktəbində 1,7 milyon şagird təhsil alır. 54 ali təhsil müəssisəmizdə 175.000 tələbə var. Eyni zamanda 50-dən çox kollecimizdə yenə də 46.000-dən çox tələbə var. Bütün bunlar təhsil alanlardır. Bunlarla bərabər isə 151.000 orta məktəbdə olmaqla, 26.000 ali təhsil olmaqla 200.000-ə yaxında müəllim çalışır. Yəni, təhsil öz ətrafında 2 milyondan çox ölkəmizdə vətəndaşı gündəlik tədris prosesinin iştirakçısı olaraq birləşdirir. Yəni, hər gün 2 milyona yaxın şəxs təhsil müəssisəsinə girir və çıxır. Nəzərə alsaq ki, misal üçün, birinci siniflərimizdə 165.000 uşaq oxuyursa, onların hər birinin valideyni səhər-səhər uşaqları aparır məktəbə. İbtidai siniflərin hamısına aiddir. Deməli, bu prosesin iştirakçısı daha çoxdur. Yəni, övladını məktəbə aparan valideynlər, babalar, nənələr. Və məhz ona görə mart ayının 3-də tədris prosesi dayandı ki, virusa yoluxmanın əhatə dairəsi genişlənməsin. Sizin də qeyd etdiyiniz kimi burada alternativ təhsil alma formatı ortaya çıxdı. Təəssüf ki, pandemiyada təhsil prosesin önündə yox, arxasında getdi. Yenə də deyirəm, bu təkcə Azərbaycana aid deyil. Bütün dünya ölkələrində prosesdən, yəni fövqəladə vəziyyətdən çıxış üçün təhsil hazırlıqlı olmalı. Düzdür,
dünyanın inkişaf etmiş ölkələrində də bu var. Hətta Azərbaycan isə bir çox dünya ölkələrində uğurlu prosesdən çıxış üçün söhbət orta məşqlərdən gedir. Belə deyək ki, çevik qərar qəbul edir. Təhsil Nazirliyi mart ayının 3-də dərslər yanında martın 11-də teledərslə şagirdlərə dərsin axarlılığını və davamlılığını təmin edə bildi. Misal üçün, bizdə 7 gündən sonra məktəblər dayananda teledərs başladısa, İngiltərədə bu proses düz 34 gündən sonra baş tutdu. Və yaxud da sizin də qeyd etdiyiniz kimi, aprel ayın 2-sindən virtual məktəb layihəsindən şagirdlərə gündəlik dərsin axarı təmin edildi. Bəli, bunlar göstərilən xidmətlər idi. Yaxşı, həmin xidmətlərin əlçatanlığı məsələsi var. Bugün 1,6 milyon şagirdimizin 440 mini paytaxt Bakının payına düşür, 1 milyondan çoxu regionların. Bizim hal-hazırda 4447 dənə məktəbimizin 320-si Bakının payına düşür, 4000-dən çoxu regionların payına düşür. Regionlarımızda internet istifadəçiləri, söhbət provayderlərin verdiyi internet istifadəçilərin faizindən gedir, cəmi 15% regionların payına düşür. Mobil operatorların verdiyi internetin sürəti və qiyməti hər kəsə məlumdur. Virtual məktəb layihəsindən iyun ayının 1-də olan məlumata görə 1 milyon nəfər qeydiyyatdan keçmişdir. Yəni 1,6 milyon şagirdin 1 milyonu qeydiyyatdan keçib. Bəs nə qədər davamlı olaraq istifadə edə bilir? Neçə fəndən istifadə edə bilir? Bu məsələ var. Məhz burada təhsil sisteminin rəqəmsallaşması ortaya çıxdı. Söhbət təkcə gənc nəsildən getmir, məcburiyyətdən orta təhsil məktəblərində, ali məktəblərində təhsil və tədris prosesinin iştirakçısı olan hər kəs birbaşa məsafədən təhsilin üzərinə getdi. İlkin başlanğıcda, yəni söhbət mart ayının 3-dən aprel ayının 3-ünə qədər olan bir ayla biz aprelin 3-dən mayın 3-ünə qədər ki monitorinq aparmışıq. Məlum olur ki, bu bir ay ərzində şagirdlərin onlayn dərslərə marağı daha yüksək idi. Amma aprel ayından etibarən bu azalan xətt üzrə davam etməyə başladı. Səbəbləri təbii ki, internetin qiyməti, verilən onlayn tədrisin və təhsilin keyfiyyətinin aşağı olmağı idi. Müəllimlər təəssüf ki, bəzi hallarda bundan su istifadə elədilər. Bilirsiniz ki, ölkə prezidentinin sərəncamları ilə hətta məktəb olmasa belə bütün müəllimlərin əməkləri 100% ödəndi. Yəni, hər hansı bir ödənişlə bağlı, hətta yay aylarındakı ödənişlərlə bağlı. Bəli, kəsilmə olmadı. Bəli, heç nə kəsinti nəzərə tutulmadı. Amma bundan internetin olmamasından və yaxud da bağ olmasından istifadə edən kifayət qədər müəllim var ki, dərs keçmədilər. Hətta Təhsil Nazirliyinin Azərsel şirkəti müqavilə imzaladı. Virtual məktəbdən Azərsel nömrə adına qeydiyyatdan keçmiş hər kəsə Azərsel 5 gigabayt həcmində interneti pulsuz olaraq verdi. Amma burada bir çatışmazlıq var idi ki, siz müəllimə vermişsiniz, amma şagirdə verməmişsiniz. Bunun o tərəfi var və yaxud da digər mobil operatorlar bunu eləmədilər. Ümumiyyətlə, biz müqayisə aparsaq orta məktəbdən ali məktəbi, orta məktəb bu pandemiya dövründən uzaq çıxa bildi. Amma ali məktəblər isə bunu həyata keçirə bilmədilər. Səbəb? Ona görə ki, 2009-cu ilə qəbul edilmiş təhsil haqqında qanunda 13-cü maddədə qeyd olunur təhsilənmə formaları. Yəni, söhbət Azərbaycanda tarix boyu ancaq əyani və qiyabi təhsilənmə forması tətbiq edilir, amma 11 ildir əsas təhsil qanunumuzda distant, yəni məsafədən təhsilənmə formatı nəzərə tutulsa da, 11 il ərzində bu istiqamətdə yalnız Azərbaycan Dövlət İqtisad Universiteti iş görə bilmişdi. Özün distant mərkəzini yarada bildi və bu günləri 50-dən çox ali təhsil müəssisələrimiz arasında imtihan prosesini rahatlıqla yerinə yetirə bilən 3 universitetdən biri oldu. Yəni, AD Universiteti idi, İqtisad Universiteti və Bakı Dövlət Universiteti bu prosesi nisbətən həyata keçirə bildilər. Yəni, amma digər universitetlər bunu edə bilmədilər. Məhz ona görə də onlar ikinci semestr imtihanlarını ləğv edirlər. Bu, ən absurd qərar idi. Ümumiyyətlə, bəli, tələbələrin internetləri yoxdur, kompüterləri, planşetləri, telefonları yoxdur prosesə qoşulmaqdan ötürü. Amma birincisi, atılmalı olan ən zəruri addım o olmalı idi ki, Azərbaycanda onlayn, yəni məsafədən təhsilin məcburiliyini əks etdirən qanun layihəsi qəbul edilməli idi. Bilirsiniz ki, 2000-ün ilərləyən dəqiqələrdə də biz müzakirə edəcəyik, tələbələrin narazılıqları var. Bəli. Bununla bağlı hətta Təhsil Nazirinin qarşısında da, yəni aksiyada keçirilmişdi. İndi çox düzgün gediriz. İyun ayının birində bir qrup, yəni 2-3 nəfərdən ibarət olan bir tələbə kontingenti Təhsil Nazirinin qarşısında əsassız etiraz bildirdilər. Birincisi, burada məsələn haqlı tərəflər də var, haqsız tərəflər də var. Bu gün ərzində mənə rəsmi şəkildə bizim mərkəzimizə
Mənim adıma 458 tələbə şikayət ünvanlayıbdır. Təkcə bir günün statistikasını deyirəm. O şikayət ərizələrində, məktublarında nələr əks olunur? Şikayət əsasən 4 ali təhsil müəssisəsini əhatə edir. Odla Yurdu Universitetidir, Qərb Universitetidir, Azərbaycan Dövlət Pedagoji Universitetidir və Sumqayıt Dövlət Universitetidir. Daha çox. Bilmiyorum, hansı digər universitetlərində var. Əksəriyyət adını çəkdiyiniz universitetlər. Və onlar Bakı Biznes Universiteti və Odla Yurdu Universiteti ilə bağlı müraciət edənlərin sayı ümumi müraciət edənlərin 80%-ni təşkil edir. Biz təhlillər aparmışıq və təəssüf ki, yenə ciddi karantin rejiminə keçirik. Biz növbəti həftədə bundan bağlı həmin universitet rəhbərliyinə məşrub ünvanlayacaq ki, tələbələr semestr imtihanının keçirməsindən narahatdır və narazıdırlar. Gəlin indi məsələnin tələbələrin haqlı olduğu və haqsız olduğu tərəflərə baxaq. Tələbələrin iki dənə əsas tələbi var. Birincisi, tələbələr mart ayının 3-dən sonra tədris dayandı. İkinci semestr orta məktəblərdən fərqli olaraq universitetlərdə heç bir həftə deyildi başlayacaq. Qısa müddət oldu. Bunlardan ikinci semestrin təhsil haqqının tələb olunmasıdır. Yəni, onlar tələb edirlər ki, bizdən təhsil haqqı tələb olunmasın. Üzr istəyirəm, tələb olunmasından da ziyadə həmin o tələblərin arasında bu vardı ki, təbii ki, yəni imtahanlar, ikinci semestr imtahanları ləğv olunsun, amma ikinci tələb də bu idi ki, ya təhsil haqqı geri qaytarılsın, alınmasın, yox. Çünki, misal üçün, elə tələbə var ki, bir illik öncədən bir illik təhsil haqqını ödəyib, elə tələbə var ki, semestr, yəni birinci semestr ödəyib, daha sonra ikinci semestr ödəyib. Və tələblərin də tələbi o idi ki, təhsil haqqı qaytarılsın, amma eyni zamanda belə bir fikir də var idi ki, təhsil haqqı qaytarılmırsa, növbəti ilə keçirilsin. Deməli, növbəti ilə keçirməklə bağlı təklif bizimdir, yəni Təhsil Xidmətləri Araşdırma və Təlim Mərkəzi biz dünya təcrübəsini əsas gətirərək Nazirlər Kabineti və Ali Təhsil Müəssisələrinə müraciət elədik ki, siz tədris ilə başlayanda bu ilin xərclərini hesablamışsınız. Baxın, məsələ nədir? Tələbələrin hal-hazırda müəllimləri universitetdədir. Universitetin saxlanma xərcləri və bu proses davam edir. Universitet də özünün xərclərini yalnız tələbələrin təhsil haqqlarına ödəyir. Yəni, bir tədris ili üçün universitet özünün maliyyə xərclərini hesablayıb, bunu da tələbələrin təhsil haqqı üzərinə qurub. Bəli, biz burada anlayışla qarşılamalıyıq ki, tələbələrin də valideynləri pandemiyadan əziyyət çəkiblər və onların gəlirləri aşağı düşüb. Amma digər tərəfdən, universitet hər bir tələbə ilə tədris ilinin əvvəlində bütün hallarda təhsil haqqının ödənməsini əksər etdirib müqavilə imzalayıb. Məcburi şəkildə nə olursa olsun, siz təhsil haqqını tam şəkildə ödəməlisiniz. Amma orada belə bir məqam da var ki, Force major hallar nəzərə tutulmuyor. Force major yox. Tələbələrin də, yəni həm aksiya keçirdən tələbələrin və ümumiyyətlə bilirsiniz də, yəni sosial şəbəkələrdə bu müzakirələr gedir ki, müqavilədə ödənişdə əsaslarla təhsil alan tələbələrin müqavilələrində, yəni əyani misal üçün iki təhsil bilirsiniz. Əyani və ya qiyabi. İrad gətirirlər ki, argument olaraq da irəli sürürlər ki, axı biz orada, məsəl üçün, distant təhsil, zaten distant təhsil keçirilməyib. Yəni, distant təhsil də göstərilir. Biz orada dedik ki, distant təhsilin də təhsil haqqı ənənəvi, əyani və qiyabi təhsildən 3 dəfə ucuzdur. Bu tərəfi var. Amma mövcud vəziyyətdə dediyim kimi, ali təhsil müəssisəsi bu dəqiqə hətta qərar qəbul edib tədrisi bərpa edə bilər. Bu zaman tələbələr gəlməyəcəklər. Təbii ki, karantin rejimi var. Və yaxud da ki, heç kim bu riski üzərinə götürmək istəmir. Mövcud vəziyyətdə bir mənalı şəkildə ali təhsil müəssisələri güzəşt etməlidirlər. Ona görə etmirlər ki, bunlar müsəlmandılar, bunlar azərbaycanlıdırlar, bunlar gəlirlərini itirmək istəmirlər. Amma mən dedim, təəssüf ki, ali təhsil müəssisələri narazı bir tələbə kütləsi formalaşdıracaq. İndi ikinci bir məsələdən baxaq. Biz tələbələrə təhsil haqqı ilə bağlı indi güzəşt edə bilmiriksə, növbəti ilə güzəşt edəcəyimizi mütləq şəkildə bildirməli və elan eləməli. Amma universitetdə məşhur bir lətifə var ya, bəlkə qaytardılar misalı ilə. İstəyir ki, zamana bıraxsın. Mən bayaq başlanğıcda dediyim kimi, Azərbaycan ali təhsil müəssisələri pandemiyada tamamilə işlək olmadıqlarını göstərdilər. Bugün Azərbaycan ali təhsil müəssisələrinin binadan və partadan ibarət olduğunu, rektorların böyük əksəriyyətini ancaq ciblərini düşündüyünü biz şahid olduq. Çünki 11 il ərzində siz elektron resurslarınızı, elektron universiteti, elektron kitabxananı qurmalıydınız. Təbii ki. İkincisi və üçüncüsü, ali təhsil müəssisəsidir. Onlayn tədrisi kesilə bilməz, ona görə ki, onlayn təhsilindən bağlı qanun yoxdur, deməli, onlayn imtihanlar qanunsuzdur. Dördüncüsü,
Neyin hansı keçmədiklər efendim bunlar imtihan edəcəklər? Nə olsun deyirlər ki biz Facebook'da canlı yayımı açıb dərs keçmişik, uşaqlara sualları vermiş. Harada vermiş uşaqlara sualı? Axı Azərbaycanda onlayn universitet yoxdur ki, maillərini onların materialları atasın. Təbii ki. Və qiymətləndirilmə cədvəli bir şəkildə bəli. Bu hazırlanmıyor. İndi burada semestrin imtihanlarının ləğv edilməsinin əsassız tərəfi odur ki, tutalım siz ödənişsiz oxuyursunuz və yaxud da təqaüd alırsınız. İndi ikimiz də bərabər qiymət alacaq. Sizə də eyni qiyməti verəcəklər, mənə də. Mən artıq təqaüd tələb eləyəcəyim. Burada bu problem ortaya çıxır. Məsəl üçün, universitetlər bu problemi 3 formatda həyata keçir, belə deyə, həll elədilər. Misal üçün, bir qrup universitet semestr imtihanlarını ləğv elədi. Misal üçün, Gəncə Aqrar Universitet, Bakı Avrasiya Universiteti, Avrasiya Universiteti, Bədən Tərbiyəsi Universiteti ikinci semestrini ləğv elədi. Birinci semestrin qiymətlərini ikinci semestrə yazdı. Bu əsas əslində düzgün deyil. Niyə görə? Siz birinci semestr baytarıqdan dərs keçmisiniz, ikinci semestrdə iqtisadiyyatdan. Siz iqtisadiyyatdan dərs keçməyən adama necə qiymət yaza bilərsiniz? Sonra da deyəcək ki, Azərbaycan iqtisadiyyatı çöküşləri belələrdir ha. Yəni deməli sizin üçün semestr ləğv eləmək adi bir şeydir. Siz kadr yetişdirmirsiniz, sizə kordon verirsiniz. Məhz ona görə ki, bugün Azərbaycanın 54 universitetini bitirmiş 175 min tələbənin 42% iqtisadsız üzrə işləyə bilir. 58% diplomsuzdur. Bu ona görə ki, şəffaf müəllimlərin işə qəbul imtahanlarına ən yüksək bal toplayan və işə qəbul edilən müəllim gelib auditoriya idarə edə bilmir, jurnal yaza bilmir. Çünki niyə? Baxın, bu adi rüşvətə də yol açacaq. Burada digər problem birisi nədən ortaya çıxacaq? Onlayn imtahanlar zamanı, əgər siz Microsoft Teams proqramından istifadə edirsinizsə, ola bilər ki, bu onlayn imtahanlar yazılmasın. Bu ilk bir. İkincisi, universitetlər tələbələrə 30 dənə sual verir ki, gedin bunu öyrənin. Yaxşı, bu tələbəni, mən Neftçalıdayım, siz Bakıdasınız. 30 dənə sual öyrənmişəm, hansı 5 dənə sual cavab verəcəm? Bunu kim seçəcək? Bəli. Yəni, əvvəllər bilet çəkirdi, bəlkə müəllim ən 5 dənə çətin sual mənə seçib verəcək. Bəli. Amma indi necə olacaq bu proses? Yox, biz bunu mal təklif eləmişik ki, biletlər hamısı qoyulsun, uşaq or, tələb oradan nömrə desin, müəllim həmin bileti açsın. Mən nə bilim, 5-ci sualda budur, 6-cı sualda fərqli sualdır. Bəlkə nə çıxarsa həmin insan o sual verəcəksən. Yəni şəffaflığı təmin eləmək. Bəli, şəffaflıq məsələsində problem olacaq. Qiymətləndirmə zamanı. Qiymətləndirmə zamanı müəllim və şagird olacaq, müəllimlər və şagirdlər. Birincisi, burada onlayn imtahanların tək-bətək və ya da qrup halında keçirməsinin problemi tərəfi var. Hər bir tələbəyə onlayn imtahanlar üçün verilən vaxt kifayət qədər azdır. 5 dənə sual verilir, 5 dəqiqədə bəzi universitetlər 9 dəqiqə vaxt verir ki, gəl danış. Müəllim nəyə əsasən qiymətləndirəcək? Mən danışdım, axı mənim rekorder olmadı. Yəni çəkib yazılmadı mənim cavabım. Sən o götürür, mənə aşağı qiymət yazacaqsın. Bəli, sonradan həmin deyək ki, narazı olan tələbənin müraciət etməyə təmin olmayacaq. Çünki axı yazılı bir şey yox. Bəli, ortada heç nə yoxdur. Biz sizə təklif etmişdik ki, siz hər bir tələbə üçün 30 dənə sual əhatə edən 50 dənə test tapşırıq hazırdır. Nə vaxt istəyirsənsə, kiminsə evində internet yoxdur, geçsin qonşuya, ora bura. Bir gün ərzində vaxt verək ki, məsələn, bugün səhərdən axşama qədər hər bir tələbə geçsin həmin universitetin saytından, iş nömrəsindən girsin, 50 dənə sual cavab versin, avtomatik cavab çıxacaq testlə. Bu ən optimal variant idi. 50 dənə sual qoyursan, uşaqların telefondan mı, hardansa girirlər, cavablayırlar. Burada hər bir tələbəyə də fərdi, yəni bir tələbə sualı öyrənib digər uşağa göndərməsin deyə. Hər bir tələbə üçün fərdi 50 dənə sual hazırlamağa nə var idi ki? Və həmin dəqiqədə cavab çıxacaq idi ortaya. 50 dənə sualdır, giriş balını versin. Bir qrup universitet problemi belə həll edir ki, biz ümumiyyətlə birinci semestri, ikinci semestri həll edirik. Onda dediyiniz kimi negativ tərəfləri var. İkinci qrup giriş ballarının verilməsi ilə bağlı. Bakı növbət bu problemi ən yaxşı halda həll elədi. Bütün tələbələrin hamısı maksimum 50 bal verdi. Dedi bir sizinə var, onlayna girmirsən, girməmirsən, mənə maraqlı deyil. Mən sənə maksimum balı verirəm, indi də gec zəhmət olmasa 30 dənə sual öyrən gəl. Yəni, Bakı dövlət bu problemdən az zərərli çıxacaq. Bəs digər universitetlər? Digər universitetlərdə, məsələn, Dillər Universitetində problem var. Bunlar necə yanaşırlar? Kimsə ümumiyyətlə onlayn dərsə qatılmayıbsa, onlara 34 bal verdilər. Kimsə giribsə, girib vaxt keçiribsə elə belə, söhbət edibsə, ona maksimum bal verəcəklər. Mənim internetim yoxdursa, mən girməmişəm. Təbii ki, hazır haqsızlıqdır. Təsəvvür edin, oxuyan, amma interneti olmayan adam 34 bandan girəcək. Oxumayan adam 50 ilə girəcək. İnternetdə orada yəni... Göstərilib ki, bu adam onlayn. Bəlkə də çıxıqa çıxıb orada, bəlkə də WhatsApp-da danışıb. Məsələ budur ki, ikili yanaşmanı tətbiq edə bilməzsiniz. Yenə də deyirəm, yəni, ya hər kəsə şamil olunmalıdır, ya da heç kimə. Bəli, siz güzəşt edirsinizsə, hamiyə güzəşt edirmək. Məşhur bir ifadə var, deyir, yalımçı hamiləlik olmaz. Ya hamiləsin, ya da deyilsən. Ya sən güzəşt edirməzsin, ya da edirməməzsin. Ya da etməməzsin. Ali təhsil müəssisələrimizdə burada tələbələr
Məsələn, Avrasiya Universiteti dedi ki, biz bütün hamını tələbələrdən azad edirik, müstəqildir. İndi deyir, gəl universitetlər də tələbələr ayağa çıxıb ki, biz də istəyirik. Görürsünüzmü? Məhz vahid qərarın olmaması tələbələr arasında müxtəliflik yaradacaq. Təbii ki, bu da narazılığa yəni gətirib. Mən sizə bir söz deyim, çox ciddi narazılığa yaradacaq. Ona görə də bu günləri Təhsil Nazirliyi burada öz mövqeyini ortaya qoydu. Baxın, iki məsələ var. Təhsil Nazirliyi burada sadəcə icraçı orqandır. Dövlət tərəfindən təhsil haqqlarının ödənilməsinə bağlı güzəştlər nəzərə tutur. Bu məsələ getdi. Yenə də deyirəm, hər kəs təhsil haqqını ödəməlidir. Bilinən budur. Ya onlara güzəşt ediləcək, onların pulu geri qaytarılacaq. Ya da sizin dediyiniz kimi, ya da digər. Yox, biz mövcud vəziyyətdən deyirik. Hal-hazırda qüvvədə olan qərardan biz danışırıq. Məsələ ikili münasibət bildirir. Rəsmi tərəfdən qüvvədə olan qərara görə ya ödəməlisiniz, ya da ödəməlisiniz. Ödəsəniz və siz sosial həssas qrup olsanız, sizin təhsil haqqınız dövlət tərəfindən geri qaytarılacaq. Bu semestr və növbəti semestr. Yox, ikinci bir məsələ var. Həqiqətən də universitetlər güzəşt eləməlidirlər. Türkiyə misalında deyirəm və yaxud da ki, Gürcüstan misalı deyirəm, indi başqa ölkələrini çəkmək istəmirəm burada. Orada da ən yaxın qonşularımız var. Yəni praktikası. Deyəcəklər ki, bu düzgün deyil, amma biz dünyanın istənilən ölkəsi təcrübəsini deməliyik. Həmin universitetlər dedilər ki, biz növbəti ildə sizdən təhsil haqqı almayacağıq və yaxud da yarısını alacağıq. Güzəşt edəcəyik. Bizdə isə bu həyata keçirilmir. İndi gələk tələbələrin etirazı, ki, üç nəfərin etirazı, o tələbələrin hamısının etirazı ola bilməzdi ki, həmin tələbənin Bakı Dövlət Universitetində davamlı olaraq əsaslı tələblərimizi daim görmüşük. Bilirsiniz, təbii ki, mən heç bir gəncin həbs olunmasını arzu eləmirəm. Etirazın formatları var. Baxın, bugün Azərbaycanda tələbələrin əmək bazarının tələbinə cavab verməyə kadra çevrilməsinin əsas səbəbi də özləridir. Hamı deyir ki, gəlin mənə diplom verin, sonra da hamı narazılıq edəcək ki, mən diplomlu, amma işsizəm. Bizim mərkəzə tərcümə ixtisasını qutarıb gələn adam tərcümədən düzgün yazılış qabiliyyətinə belə malik deyil. Niyə? Çünki Azərbaycan məşhur bizim xalq yazarımız Çingiz Abdullayevin dediyi kimi, yeganə ölkə ki, pul verir ki, bizə təhsil vermə. Bu gün təkcə yenə də deyirəm, bir gün ərzində 450-dən çox müraciətin də təsəvvür edin, bunlar kimdir? Bunlar ali təhsilli, mütəxəssisdir. Deyir ki, biz imtihan verməyəm, amma bizə qiymət yazsınlar. Həmin adamlar sonra gələcək dövlət orqanlarına ki, biz işləyirik. Həmin o mütəxəssis olacaqlar ki, onlar sağ ayağın yerinə sol ayağı çəkəcəklər. Onlar məhkəmələrdə hakim olub, bu və ya digər nəyinsə qarşılığında insanların həyatından oynayacaqlar. Bunlar yol polisi olub, yolda rüşvət alacaqlar. Bunlar rüşvət yığan universitet müəllimi olacaqlar. Bilirsiniz, elmdə güzəşt olmaz. O zaman bu sizin dediyiniz məsələlərdə, təbii ki, bunların hamısı problemdir, yəni mövcud problem. Mövcud problem. Bunun qarşısını necə almalı? Bilirsiniz, yəni idarəçilər sonunda Təhsil Nazirliyi də olmaq şərti ilə bunu necə həll olmalı? Birinci həlli üçün Nazirlər Kabineti onlayn təhsilin məcbur olduğunu əks etdirən qanun qəbul etməlidir. Ki, bilirsiniz, Azərbaycanda orta məktəblər icbaridir. Yəni, dövlətin öhdəliyi odur ki, mən sizə, sizin övladınıza pulsuz təhsili mütləq orta məktəbdə məcbur olaraq verməliyəm. Amma ali təhsildə belə bir məcburiyyət yoxdur. O artıq seçimdir. İstərsən ali təhsil ola bilərsən. Bax, mən onlayn dərs keçirəm. İstəyirsən qoşul, istəyirsən qoşulma öz işindir. Qanun nə deyir? Bu günləri onlayn dərslərə qoşulmaq könüllüdür. Məcburi deyil, amma siz məcburi eləsəz bunu. Bəli. Tələbə də canı çıxacaq məcbur. Baxın, kimsə gəlir Bakıdan Bakıya və yaxud da ki, gedir Lənkərana, nə bilim, Qazaxa, Gəncəyə oxumağa, məcburi gedmir ki, könüllü gedir. Kirayə pulu ödəyir, çünki məcbur da ödəməyə. Təhsil haqqını ödəyir, məcbur da ödəməyə. Niyə? Çünki qanun var. Bəli. Məhz qanun qəbul edilmədiyinə görə bugün tələbələr haqlı olaraq etiraz edir ki, qardaş, bizə keçmədiyin dərsin niyə imtihanını edirsən? Bax, haqlıdırlar, ha. Bir də keçmədiyin dərsində niyə pulunu alırsan? Bəli, almadığımız tədris prosesində iştirak eləməliyik, pulunuzu qaytarsın. Universitet deyir ki, yox, bəs mən bütün günü Facebookda müəllimlərim canlı yayımdan dərs keçiblər. Aydın mı? O da deyir ki, qardaş, mən neyini mövcud vəziyyətdir, deyir, o yarasanı mən yeməmişəm ki, virüsü mən yaratmamışam ki, mənim gücüm bu formatda dərs keçməyə çatır, qardaş, mən də sənə bunu edirəm. Yenə də deyirəm, burada hər iki tərəf su istifadə edir. Hər iki tərəf haqlıdır, amma haqsızdır. Amma Kamran müəllim, burada haqsız haqlı məsələnə gəlincə, bildiyimiz qədər dövlət başçısı pandemiya yəni dönəmində bu təbii ki də ağır şəraitdir, iqtisadi vəziyyətdə bir çox insanların hamımızı bilirik vəziyyəti necədir. Dövlət başçısı sahibkarlara, halbuki özəl universitetlərin yəni
bilirsiniz, onlar da sahibkarlık fəaliyyəti. Onların vəsaitləri xaricləri geri qaytarıldı. Onların... Bu dönem, yani onlar da əslində özel universitetler de tələbələr üçün təhsil haqqını bir növü qaytara bilərlər. Baxın, mən məsələnin digər tərəfi deyim, əslində iki dəfə sizin üçün bunu deyim, bu dövlət qurumuna göndərdiyim təklifdir, iki sizin üçün açıram. Məhz ali təhsil müəssisələrinin böyük əksəriyyəti, hətta rektorlar özləri sonra fərdi qaydada belə koronavirus fonduna vəsait köçürdülər. Bu vəsait hara xərclənir? Bizim təklifimiz odur ki, ali təhsil müəssisələrinin koronavirus fonduna köçürdükləri vəsaitləri tələbələrin təhsil haqqına yönəldi. Misal üçün, Bakı Dövlət Universiteti 100 min manat ödəmişdi. 100 min manat indi 100 tələbənin bir semestri puludur. Təhsil haqqısı. Deməli, bu daha böyük güzəşt eləmək olar. Və ya da digər universitetlər. Məsəl üçün, Azərbaycanda 3-dən universitetin tələbəsinin sayı 20 min üzərindədir. Yəni, Bakı Dövlət İqtisaddır, bir də Pedagoji Universitetdir. Digərlərin tələbə sayı 3000-5000-dir. Deməli, onlar, və onların 50% ödənişsiz oxuyur, pulsuz oxuyurlar. Və tələbələrin təhsil haqqına bağlı güzəşt etmə imkanları var. Amma? Sadəcə, bəzi rektorlar universitetin büdcəsindəki vəsaiti, problem bu pandemiyaya qədər xərcləyiblər, özləri üçün biznes, restoran, kafe qurublar, indi büdcə boşdur. Məcbur da dirənirlər də tələbələrə deyirlər ki, yox, təhsil haqqı ödəmisiniz. Bəli, ya, kimə müəllimin pulunu verə bilmirəm. Çünki Azərbaycan ali təhsil müəssisələrinin indiyənə qədər maliyyə hesabatı yoxdur. Baxmayaraq ki, 2011-ci ildən etibarən bunlar fərdi qaydada maliyyələşməyə keçiblər. Baxın, Azərbaycanda 120 min tələbə hər il ortalama, yəni aşağı elə universitet var ki, 6500, eləsi var ki, 1500 təhsil haqqı. Təhsil haqqı da o qədər ortalama az deyil, deyil. Yəni. İndiyənə qədər xərclərlə bağlı hansısa bir ali təhsil müəssisəsi hesabat verirmi? Bir mənə olaraq verməyiblər. Universitet rektoru özünə, qovumuna, əqrabasını universitetə əməkdaş götürüb ən yüksək əmək haqqını yazır. Yalandan bir dənə laboratoriyanın qurulması elə bir vəsaitlərlə pulxaşdırırlar ki, məsələ odur, məhz maliyyə şəffaflığının qurulmaması yekunda bu problemlər ortaya çıxır. Bəli, mən sizə deyirəm, pandemiyadan sonra, post-pandemiya dövründə Azərbaycanda bir çox universitetlər, hətta dövlət universitetləri arasında bağlananlar olacaq, birləşdirilənlər olacaq. Niyə? Pandemiya dövründə, baxın, ən gülünc tərəfi indi gələcəm üzərinə. Azərbaycanda informasiya texnologiyaları, informasiya mühəndisliyi, kompüter mühəndisliyi, kompüter elmləri, bu tipli ixtisaslar üzrə kadr hazırlanır. Bunlar onlayn dərs keçirlər. Amma hansı proqramdan keçirlər? Zoom, Skype, bəli, yəni, xarici ölkələrin proqramından. Özə bunlar nədən kadr hazırlar? Proqramlaşdırma, belə kadr hazırlısı özü üçün bir də proqram yazdı. Təsəvvür edin, proqramlaşmadan onlayn dərs keçən müəllim uşaqlara deyir ki, get Zoom proqramını yüklə, gəl sənə onlayn dərs keçir və sənə proqram yaratmaqdan dərs keçəcəm. Belə ağırlısan özün özə bir də proqram yaratı keçdə. Başa düşdünüzmü? Mən ona görə deyirəm ki, yəni, məlum oldu ki, siz demişkən özümüz özümüzü yaratmaz vəziyyətə qoyduğumuzu. Bu gün bizim universitetlərimiz əmək bazarının tələbinə cavab verən kadr hazırlamırlar, ancaq diplom verirlər. Biz rəqabətə davamlı iqtisadiyyat qura bilmədik. Pandemiya dövründə bizim ali təhsilli insanlarımız elə davrandı ki, təhsilli insanlarımız onların yanında yola getməli idi. Xidmət sektorumuzun onlayn sahədə qurulması bərbad vəziyyətdə oldu. Adicə 190 manatlıq müavinət alanlar üçün dövlət qurumlarının göstərdiyi bərbad xidmət ortadaydı. Halbuki bunlar ali təhsillərdirlər, ha. Onlayn dərsimiz o gündə. Onlayn dərsi keçdi. Onlayn dərsin qiymətləndirilməsinə bağlı heç nə yoxdur. Yaxşı, onlayn dərs keçdiniz. Mənim dərsi dinləməyimi yoxlayan ölçən bir alətiniz var mı? Qiymətləndirməyiniz var mı? Bunların heç bir həyata keçilmir. Yəni, deyək ki, şagird olsun, tələbə olsun, misal üçün onlayn dərslərdən bütün fənlərdən iştirak edib. %100 iştirak edib, heç bir axsama ilə. Amma onun qiymətləndirilməsi necə aparılacaq? Yenə deyirəm, mövcud vəziyyət onu göstərdi ki, pandemiya təhsildə idarə etmənin nə qədər aşağı səviyyədə olduğunu, təhsilimizin, xüsusən ali təhsil pilləsində idarə edənlərin bu sahə üzrə mütəxəssis olmadıqlarını göstərdi. Ona görə də ortaya çox böyük sayda narazı tələbə kütləsi var. Tələbə kütləsi dediyim kimi, onlar daha çox imtahanların gedişi ilə, obyektivliyin təmin olunmaması ilə bağlıdır. Hələ indiyənə qədər, yəni artıq növbəti həftədən etibarən ali təhsil müəssisələrində semestr qiymətləndirməsi həyata keçiriləcək onlayn qaydada.
Bu zaman əsasız tələblər olacaq. Çünki niyə? Bir tələb edilmir müəllim, başqa adam yoxdur. Evet. Sizin mən, də dediyiniz kimi, yəni o deyəcək ki, 50 manat verir qiymət yazıb. Zoom və digər sistemlə daha yazılmır həmin. Yo, bilirsiniz necədir? Baxın, mən sizə bir misal deyim. Sübutu da İqtisad Universitetinin 24 min tələbəsi var. Hər bir tələbə azı 6 dənə onlayn imtihan verməlidir. 24 mini 6-ya vursaz və hər bir belə deyək, tələbə azı 9 dəqiqə onlayn prosesdə olacaq. Təbii ki, onlayn 9 dəqiqə olmayacaq ki, bunun salamlaşması var, fikirləşməsi var, bu davam edəcək. Təbii ki, bu hamısı canlı proses yəni, olaraq gedir. Elə bir data həcmi yoxdur ki, 24 min insanın 9 dəqiqədən 6 dəfə hələ bu təkcə İqtisad Universitetidir. Yəni digər bugün Azərbaycanın 50-dən çox ali 54 ali təhsil müəssisəsində 175 min tələbə təhsil alır. Siz 175 min bu müddət ərzində onlayn eləyə bilməzsiniz. Niyə görə? Biri Neftçalıdadır, biri Qubadadır, biri Şəkildədir. Bunların hamısını eyni vaxtda qura bilməyəcəksiniz. Təbii. Həm də dediyiniz kimi, yəni internetə qoşulmaq. Burada yox, başqa bir məsələ. İnternetə əllərə deyil. Müəllim harda götürəcək imtahanı? Müəllim evdə mi götürəcək, universitetdə mi götürəcək? Universitetlər də bağlıdır. Təbii. Aydındır mı? Məsələ necə baxın, mən dediyim kimi, məşhur rektorun dediyi kimi, pul versəydin keçərdin. Yəni burada da olacaq ki, niyə? Universitet müəllimlərini siz universitetə cəlb edə bilməyəcəksiniz. Çünki karantin rejimidir, ali təhsil müəssisələri bağlanıb. Evdən də bunu həyata keçirsəz, bunu qiymətləndirmədə şəffaflıq olmayacaq. Amma yeganə həlli yolu ki, universitetlər buna getmək üçün, hər universitet sadəcə və sadəcə maksimum 1000 manat, 2000 manat pul itirə bilərdi. Proqramistlərə bir dənə sayt yığdıracaq idi. Yəni, orada həmin məsələlər... Həmin suallar olacaq idi. Avtomatik imtahan bitdi düyməsi basacaq idi uşaq, 50 dənə sualdır, 50-sini yazmışsan 50 baldır, giriş balında 50-dirsən 100 balın var. Zaten bunu öncədən hər bir tələbənin öz kabineti ola biləcəkdi, orada o, sizin dediyiniz kimi, yəni hamısı yaradılacaqdı. Elektron universiteti yoxdur. Bəli. Yenə deyirəm, onlayn universiteti qurmağa nə var ki? Bax, yəni, martda dayanır, mart, april, may, iyun, 3 ayda. Nə bu naradalı? 3 ayda bunlar bir dənə sayt yarada bilmədilər. Amma bu proses, bilirsiniz də, yəni, böyük ehtimal sentyabrda normal dərsin belə ki, başlamasında problem var. Yox, bizim təklifimiz odur ki, dərslər fasiləli olsun. Necə? 1-ci, 3-cü, 5-ci günlər 1, 3, 5, 7, 9, 11 sinif oxuyanlar gəlsinlər. 2, 4, 6-cı günlərsə digərlər gəlsinlər. Niyə görə? Fasiləli olsun. Həm yoluxma olarsa bu geniş yayılmasın. Biz görünən nə oldu ki, pandemiya göstərir ki, bəli, yeganə hələ ki təhsil alma formatı müəllim qarşısında auditoriyadadır. Bəli, ənənəvi tədris. Amma ənənəvidən də yaxşısını yaratmaq olardı. İnanıram ki, universitetlər bu dəfə əllərini ciblərinə salacaqlar. Təbii ki, rektorlar əllərini ciblərinə salıb restoran, kafe açmayacaqlar. Bu dəfə elektron universitet quracaqlar. Bunun çox gözəl modelini biz yaratmışıq. Sadəcə olaraq xidmət haqqı və saxlanma xərcləri var. Türkiyənin, Rusiyanın, Ukrayna universitetləri bu proqramı alıblar artıq. Söhbət onlayn dərslərdən gedir. Elə bir dərslərdir ki, misal üçün, müəllim dərsi, bax biz danışırıq, kamera çəkdi, yaddaşdadır. İstədiyini, məsələn, bizi izləyən adam videonu önə çəkə-çəkə, axıra qədər baxa bilər. Amma bizim qoyduğumuz proqram odur ki, bir, hər bir dərsin müddət 10 dəqiqəni keçməsin, tələbə məcburdur 10 dəqiqəni baxsın. Videonu önə çəkə bilmir. İkinci videoya keçməkdən ötürü, məsəl üçün, bizim dinlədiyi ikinci mərhələyə keçmək üçün 30 dənə sual veririk. 30 sualın ən azı 50% cavab verməli ki, növbəli mərhələyə keçsin. Çox maraqlı istəyir. Aydındır mı? Yəni, biz başdan sovdu bunu eləmirik. Fərqi yoxdur, sən bu prosesi gecə saat 3-də qoşun, sən saat 6-da qoşun. Fərdi kabinetindir, o müddət ərzində, misal üçün, hər bir kabinetdə vaxt ölçən qoymuşuq ki, tələbə nə qədər bu prosesi qoşuldu. Məcbur 30 dənə suala cavab verməkdən ötürü həmin mövzunu diqqətlə dinləsin. Bu çox gözəl qaydadır ki, mən bunu tam olaraq proqramı açmıyorum. Həm şəffaflıq var. Bəli, biz biləcəyik ki, tələbə buna bəli. Dinlədi ki, önə çəkə bilmir. Təbii ki. İki, həmin orada 30 dənə suala cavab vermək üçün mütləq o mövzunu dinləməlidir, oxumalıdır. Üç, biz orada qoymuşuq ki, 10 dəqiqə qutarandan sonra PDF və yaxud da Word formatında həmin mətndə çıxacaq. Artıq sən orada təkrar qayıdıb onu oxuya biləcəksən. Çox gözəl bir sistemdir. Universitetlər əllərini cibinə salsınlar. Hər bir universitet üçün elektron universiteti biz yaradaq, geçsin. Necə olur? Türkiyənin artıq, yenə dedim, kifayət qədər universiteti bunu istəyib bizdən. Söhbət nədən gedir? Texniki imkanlara qədər. Hər bir müəllimə tapışırsan ki, bugün bu mövzudan 30 dənə sual hazırlar.
Kamran müəllim, bu gözəl əslində ideyadır, maraqlı fikirdir. Bunu siz kimlərlə müzakirə etmisiniz? Çünki Təhsil Nazirliyi ilə bu məsələni müzakirə etmisiniz? Yox, biz bunu bilirsiniz, ali təhsil müəssisələri ilə eləmişik. Hələ ki, onlar maraqlandıqlarını bildiriblər. Yəni, deyir o, ağıllı düşünənə qədər dəli çay keçir. Biz Türkiyənin 2-dən universitetindən danışdıq. 2-dən universitet özü digər həmkarlarına dedi ki, belə bir maraqlı proqram var. Özü də bunu, deyim ki, kopyalamaq mümkün deyil. Fərdi, yəni, individual, hər kəs bəli, üçün. Bəli, hər kəs özü üçün. Hə. Yəni, mən sizə satım, siz satasız başqasını. Azərbaycanda düşündülər ki, 2-dən universitet, gəl bir rəşəyə alaq birimiz. Sonra biz başqalarına satarıq. Onlar bilmirlər ki, biz 3 ay ərzində yatmayıb, ən ideal layihəni yaratmışıq. Burada da heç kim internetim yoxdur, kompüterim yoxdur, yox. Hamısını eləyə bilərik. Yenə deyirəm, xidmətin göstərilməsi üçün işləmək lazımdır. Təəssüf ki, bizim universitetdə, yenə deyirəm, ona görə bizim 50-dən çox universitetimiz dünya reytinqində ilk 3000-likdə yoxdurlar. Məcbur, məlum olduğu ki, bizim... Yəni, pandemiya dövrü bunun sübut elədi. Sübut elədi. Yəni, bunların danış... Gör necə ki, universitet onlayn imtihanı keçirə bilmir, imtihanı ləğv edir. Yəni, imtihanı ləğv eləmək uğur deyil, ha. Sadəcə, özə necə ləğv edirlər? Şərt qoyublar ki, gedin təhsil haqqınızı tam şəkildə ödəyin, sizin semestrdən ləğv edir. Elə bu rüşvətin bir formasıdır da. Təbii ki. Yəni, dolayısıyla yolundan hər şey gəlir. Bəli, həm bu tələbələr deyək ki, onsuz da ödəyəsi idi, ödəyək, həll olsun, geçsin. Yəni, bir deyir, güllənir ki, quşu görə, həm ödəyək, təhsil haqqından azalırlar. Bunlar o lazımdır, pul lazımdır. Onsuz da tələbələr gəlməyəcəklər. Mövcud vəziyyətə görə iyunun 15-nə qədər zaten Bakıya giriş məhduddur. Yenə iri şəhərlərə giriş məhduddur. Burada qazanan universitetlər oldu. Yenə də deyirəm, bütün hallarda həmin universitetlər əmək bazarına peşəkar kadr buraxmayacaqlar. Və gələcəkdə düşünürəm ki, dövlət qulluğuna qəbul zamanı bu nəzərə alınacaq. Və onlar bilmədilər ki, bunlar azad olduq və vermədiklər imtihandan isə dövlət qulluğuna qəbul zamanı imtihan verəcəklər. Təbii ki, axsadığı yerlərdən onlar keçməyəcək. Bəli, bunun gələcək üçün problemi var. Ona görə düşünürəm ki, Azərbaycanda onlayn təhsil haqqında qanun mütləq qəbul edilməlidir. Ən azından qanun layihəsi olmasa belə, qərarın olması və bu tədrisin məcburiyyəti öz əksini tapmalıdır. Çünki bu günləri bizim orta məktəblərdə müəllimlərimiz bunu keçmirlər. Yenə deyirəm, Təhsil Nazirliyi birbaşa bu məsələyə müdaxilə edə bilmir və edə bilməz. Ona görə ki, qanunvericiliyə görə ali təhsil müəssisələrinin hər biri müstəqildir və Nazirlər Kabinetinin qərarında da semestr imtahanlarının keçirilməsi ali təhsil müəssisələrinin özlərinin ixtiyarına verilib. Amma Kamran müəllim, deyək ki, sizin elə ağzınızdan da söz alıram, deyək ki, təhsil naziri ali təhsil müəssisələrinin, yəni işinə qarışa bilməz də. Axı, burada eyni zamanda orta məktəb də var, yəni orta məktəb müəssisələrində də eyni sizin dediyiniz problem yaşanır. Yəni, özəl sahədə problemlər var, dövlət sahəsində isə, yəni dövlət orta təhsil müəssisələrindən gedir, prosesin məcburiyyini əks etdirən bir qanun yoxdur, qərar yoxdur. Mən düşünürəm ki, bu yaxın vaxtlarda Təhsil Naziri onlayn dərslərin orta məktəblərdən söhbət gedir. Bəli, bəli. Məcburiliyi ilə bağlı qərar qəbul etməlidir. Niyə? Bu günləri müəllimlər lap WhatsApp-la da keçsələr, Zoom-la da, Skype-la da, Microsoft Teams-la da və yaxud da digər proqramla olsun, düşünürlər ki, mən məcbur deyiləm. İkincisi, şagirdlərin də iştirakında məcburiliyi olmalıdır ki, mən deyim sizə, bugün bir çoxları deyir ki, mənim internet imkanım yoxdur. Amma elementar mobil telefonu olsa, yoxdur. Yəni, onun evinə qaçıb, rahatlıqla gedib o seriala baxarlar. Bəli, bilirsiniz necədir? Təhsildə güzəşt olmaz. Mənim mövqeyim budur ki, təhsil yeganə sahədir ki, burada güzəşt eləmək olmaz. Siz burada canavara rəhm edirsiniz ki, ged qoyunu ye. Təhsildə sonra da ahva eləyirik ki, sonra da deyəcəyik ki, ay məmur bunu eləmədi, ay icra başçısının evindən bu qədər pul çıxdı, çıxacaq da, çünki siz ona güzəşt eləmişsiniz. Yenə də deyirəm, dünyanın inkişaf etmiş ölkələrinin uğuru ona görə var ki, onlar təhsil sahəsində güzəşt eləmirlər. Çünki hər şeyin başlanğıcı da odur. Təhsildir. Başlanğıc hamı buradan çıxır. Həkimi də, müəllimi də, hakimi də, həkimi yəni, də. Yəni, orta məktəbdən başlayaraq. Bəli, yəni. Orta məktəb əhatə dairəsinə görə ən çoxudur və müddətinə görə 11 ildir. Heç bir 11 il deyil də. Universitet 4 ildir, siz magistratura, doktorantura oxusun, ən maksimalda bu da 9 il olacaq. Bütün bunların fonunda orta məktəbdə siz nə qədər keyfiyyət ortaya qoysanız, o zaman yaxşı olar. Mən bir məşhur bir ifadə var. Yəni, əslində, orta məktəblərdə tədrisin dayanması bizim daha uğurlu orta məktəb şagirdlərimizin ortaya çıxmasına qətib çıxardacaq. Bunu mən sizə deyirəm. Çünki yeni müstəqil fikirləşən,
İKT bacarığına malik, bundan başqa rəqəmsal bacarıqlara yiyələnmiş uşaqlar olacaq. Yəni, ali məktəblərin tələbələrindən fərqli olaraq, orta məktəbdə, yəni bəli, sizin dediyiniz kimi, müsbət tərəfləri budur ki, tərəfi çalışqan, kifayət qədər çox oxuyan, yəni şagirdlər üzə çıxacaq. Biz deyirik ki, uşağın interneti, kompüteri, planşeti yoxdur. Amma əsas mənbə nədir? Dərslik. Bəli. Dərslik ki, var. Dərsliklərin hamısı uşaqlarımızın əlindədir. Bəli, aysa. İndividual olaraq bunlar evdə öyrənəcəklər. Bəzi fənlər kimya, fizika, biyoloji, bəzi burada yuxarı sinifdə də çətinlik olacaq. Amma digər tərəfdən, bilirsiniz, biz bugün narahatıq ki, özünü ifadə eləmək uşaqlarda bacarığı yoxdur. Bizim uşaqlarımızın fikirlərini məktəblər məhv edirlər. Bizim məktəblərimiz uşaqları çərçivəyə salır. Amma kifayət qədər tədris prosesindən kənarlaşma onları müstəqil düşüncəyə sövq edəcək. Orta məktəbdəki biliklərin öyrənilməsi həmişə mümkündür. Bu günləri etiraf edək ki, bizim ali məktəblərə qəbul imtahanlarında uşaqların nəticələri heç orta məktəblərin nəticəsi deyil. Uşaqların hazırlıq kurslarında repetitor yəndə əldə etdikləri biliklərdir. Onlar həmin biliklər yenə gedib repetitor yəndə hazırlıq kursunda belə deyək ki, öyrənəcəklər. Amma burada ikinci bir məsələ var. Biz həmin şagirdləri geriyə qaytarmada çətinlik çəkəcəyik. Çünki normalda onlar 3 aylıq tətil müddətində olurdular. İndi isə bu müddət 6-7 aya qədər uzandı. Yəni, bəli, mart ayından hələ də bəlli deyil nə vaxta qədər. Nə vaxta qədər. Və burada biz neynədik? Biz burada təhsildə maraqlı olduğumuzu göstərmədik. Müəllimlərimizin davası oydu üçün, bizə maaş veriləcəkmi? Bizə yayın məzuniyyət pulu veriləcəkmi? Onlayn keçib dərs keçmək məcburidirmi? Aydın da mı? Və yaxud da ancaq bəhanələr. Amma hamısında haqqını yeməyərim, çünki yəni... Çoxsunu indi, yey. Bəli, yəni... Yenə deyirəm, yox, bilirsiniz necədir? Vicdanlı, yəni öz peşəsinə bağlı, yəni baxmayaraq... Müqayisəni iki formatda gəlin aparaq da biz sizinlə. Onlayn dərsi keçən, bəli, müəllimlərimiz var. Amma onlayn dərsi pullu keçən repetitorların sayı daha çoxdur. Aydın değil mi? Keyfiyyətli, davamlı olaraq keçənlərin sayı var. Bəli, orta məktəb müəllimləri var ki, xüsusən ən çox bunu keçdilər ibtidai sinif müəllimləri. Çünki niyə onlar keçdilər? Keçməsələrdə zərərinin növbəti sinifdə özləri çəkəcəklər, qarşılaşacaqlar. Çünki məcburdurlar aşağıdakı sinifdə keçsinlər. Yuxarı sinif müəllimləri maraqlı deyildir. Biz müqayisəni aparırdıq, monitoring aparırdıq ki, daha çox onlayn dərslərdə iştirak edən aşağı sinif şagirdləridir. Bir də yuxarı sinflərdə repetitor yanına gedənlər. Repetitorlar bunu keçdilər. Amma bütün hallarda keyfiyyəti ölçsək, biz deməyək ki, hazır deyilik. Yəni, deyirəm, bu evlilik deyil ki, sən bunu hazırlasan. Və yaxud da ki, bir vəzifə deyil ki, sən bunu hazırlasan. Bu, onlayn dərsi auditoriyada müəllim keçmiş və yaxud da proqramla keçmiş. Bir fərqi yoxdur. Sadəcə, bizim müəllimlərimizin böyük əksəriyyəti sinifdə dərs keçmədiklərinə görə, indi onlara da işgəncədir, uşağa da işgəncədir. Amma yenə də öz fikrimdə qalıram ki, sinifdə dərs keçən müəllim üçün, yenə gəlirik, həmin o vicdanlı, öz peşəsini vicdanla yerinə yetirən, sinifdə dərs keçən müəllim üçün onlayn dərs keçmək də heç bir problem baxın, təşkil eləmir. Baxın, bizim 4447-dən orta təhsil məktəbimizdə 151 min müəllim var. Amma virtual məktəbdə cəmi cümlətəni 50 min müəllim keçib qeydiyyatdan. 100 mini keçməyib. Adi bir qeydiyyatdan keçməyən, qeydiyyatdan keçib dərs keçənlərin sayı isə, qeydiyyatdan keçənlərin sayını 10% təşkil eləmir. O zaman bu da düşür təhsil nazirliyinin üzərinə ki, yəni əslində bunun da siz, bax siz dediyiniz, əslində çox maraqlı məlumat. Qanun olsaydı ki, məcburidir, qeydiyyatdan keçmək məcburidir, virtual məktəbdə dərs keçmək məcburidir, müəllim onda keçəcək. Bu da ona əsas verir ki, təhsil naziri bir düşünməlidir ki, yəni pandemiya dönəmində yenə fikrimə qayıdıram ki, sizin dediyiniz kimi onlayn qeydiyyatdan keçən, Zoom və fərq eləmir, Zoom deyək ki, hansısa internet bağlantısında problem yaşayan müəllimlər WhatsApp-dan da davam edir, çalışmanı şagirdə deyir, ev tapşırığını yoxlayır, ona görə qeydiyyatını aparır. Yəni, bu müəllimlərin, çünki istərsiniz, mən niyə bunu bilirəm ki, yəni bunun hesabatı da aparılır. Hansı müəllimlər Zoom-da dərs keçir, şagirdlərin ev tapşırığı ilə bağlı. Yox, bu rəsmi formada bu həyata keçirilmir. Yəni, təhsil şöbələri və yaxud da məktəb rəhbərləri özləri təzik göstərməkdən ötürü. Yəni, təşəbbüs. Bəli, əslində, yaxşı, hesabatlıq və nəticə önümlü olmalıdır. Biz onu deyirik ki, mənim ilk gündən fikrim bu oldu ki, bunun mütləq bir yoxlanma mexanizmi olmalıdır. Necə? Tutalım, teledərsi keçirik. Uşaqların teledərsi keçdiyi necə yoxlamalıyıq?
Bunun bir dana formatı var idi. Məsələn, Azərbaycan dilində dərsin müəllim keçdi 3-cü siniflər üçün. Dərs qutaran kimi ekranda 5 dəqiqəlik suallar qalmalıdır. Hər bir, demək olar ki, bütün valideynlərin evində telefon var. Necə ki, 8103 hamı SMS göndərirdi. Bəli. 1-2-3 nömrəsinə. Orada da müvafiq bir nömrəyə, tutalım 11-11 nömrəsinə. Cavabları göndərə bilərdi. Cavabları xüsusi olaraq SMS-dən göndərməliydiniz. Biz baxmaq görməliydik ki, bir, bu zaman məlum olacaqdı ki, tutalım ki, Neftçalda uşaq həqiqətən dinləyirdi, dinləmir. Öyrənir, öyrənmir. Bəli. Bu məsələni... Amma sadəcə dərsi keçməklə... Dərsi keçdim, getdim. Bəli. Dinləyən varmı, başa düşdüm, düşmədim, bunlar olmalıdır. Biz təklif elədik ki, hər həftənin şənbə bazar günü, 5 gün keçdik onlayn dərsi. Şənbə bazar günləri, bu dəfə bilirsiniz ki, o dərslər çəkilir, sonra qədər edir. Canlı dərs olsun, canlı olsun. 10 dənə müəllim yığılsın, uşaqlara desinlər ki, bu həftə ərzində hansı mövzu başa düşməz, gəlin sizə onu izah edək. Yəni, qarşılıqlı sual-cavabla. Üçüncü təklifim mən maraqlı təkliflərdən idi ki, misal üçün, ədəbiyyat dərsini. Bu günləri ədəbiyyatda olan bizim dahilərimiz var da, məsələn, Anar Rızayevdi, Elçindi, kifayət qədər tanımışlar var da. Onlar özləri haqqında məlumatı ədəbiyyat dərsi. Məsələn, bugün mövzu ədəbiyyatdan Anar Rızayevdi. Anar Rızayev haqqında müəllim danışmasın, Anar özü haqqında gəlsin danışsın. Bu şagirdlər arasında daha da maraqlı. Bəli, maraqlı olacaq. Və yaxud da musiqi dərsini məşhur müğənnilərdən biri gəlib hər dəfə oxuya bilərdi. İdman dərsini tanımış futbolçu, nə bilim, dünya çempionu gələ bilməli idi. Bu dərslər var axı. Rəsin, həm də uşaqlar... Yəni, marağı artırmaq üçün, şagirdlərin bu bəri... Cəlbəcəri üçün bu olmalı idi. Və yaxud da ki, dünya müharibəsi mövzusu olsun. 2 dənə, 3 dənə veteran çıxardı, burada danışdırmaq daha maraqlı olardı. Həm uşaqlar bunu canlı adamı tanıyardılar. Aydın deyil mi? Yəni, əslində bunu belə eləmək də olardı ki, müəllimlə yanaşı, sizin dediyiniz kimi... Bu olmalı idi. Dediyin, tanınmış bir şəxsi... Gəlib, bunlar keçməlidirlər dərsləri. Rəsm olsun. Amma bu sahədə də, yəni deyirəm, çatışmazlıqlar var. Biz mövcud vəziyyətlə bağlı 45 səhifəli təkliflər paketini hazırlayıb təqdim eləmişdik. Ali məktəblərə qəbul imtihanlarına görürsünüz, gündəlik təkrar sallar. Amma biz, axırı, mənim martın 3-də dediyim layihəni onlayn proqramdan Dövlət İmtihan Mərkəzi bu gün elan elədi. Ki, bəli, biz proqram təminatı ilə mən dediyim proqramı eləyə bilərik. Necə olur? Biri buradadır, biri Amerikada rahat iki nəfər bir-birindən danışır. Artıq elektron əsrdir. Bəli. Yenə deyirəm, kimdənsə get proqramı yüklə, onlayn imtihan verir. Kənar müdaxilə də elə mən dediyim şeydə eynisi %100 elədilər. Üst tanıma proqramı var. Bəli, yəni bu qədər rahat. Çox rahatdır. Kənar səsi də tanıyır. Baxın, mən dedim ki, orada onlayn imtihan eləyək, telefondan olsun. Deyir ki, yandakına deyəcək, o da cavab verəcək. Dedim ki, səs tanıma var. Bu, bizim nüxuş var deyə SMS-lə cəmatə səs yayırdı pandemiya dövründə. Səsindən necə tanıyıb tutdular, yalandan xəbər tapıb. Təbii ki. Proqram təminatı var ki, səsi tanıyır. Siz birinci qeydiyyatdan keçəndə özünüzü, üzünüzü və səsinizi proqrama tanıdırsınız. Əgər imtihan olan yerdə, imtihan verdiyiniz... Bu da kənar müdaxilənin qarşısına. Kənar səs olan kimi, avtomatik səs sizin suala cavab vermə vaxtınızı bloklayır. Mən dedim ki, hər bir suala cavab vermək üçün bir dəqiqə vaxt verin. Bir dəqiqə əzində uşaq təbii ki, kitabdan sual tapa bilməyəcək. Bir dəqiqə bitdi, suala geri dönüş elə bilməyəcək. Bilirsə, cavab verəcək, bilməyəcək, qalacaq. Suala geri dönüş elə bilməyəcək, cavabı dəyişdirə bilməyəcək. Bu birinci variant. Yəni, imtihanı belə edirik. Üst tanıma, səs tanıma, vaxt. Qardaş, cəmat otursun, indi ayın 6-7-si imtihanı olacaq, o da təxirə salındı. Növbəti yenə necə olacaq bilinmir. Dediyimizi gec-tez edirlər, sadəcə biraz qısqanc yanaşırlar, biraz da proqaşlama istəmirlər. Yəni də deyirəm. Artıq dünya yeni mərhələyə qədəm qoydu. Amma əslində zərərini hamımız görürük. Sonunda yəni ki, bu, elə 3 aylıq zərər deyir. Mən sizə bir söz deyim. Həkim səhv edər, bir insan ölər. Sürücü səhv edər, yanındakı, maşındakı adamlar ölər. Amma təhsil. Amma təhsildə, baxın, birinci sinifdə 165 min adam oxuyur. Sizin bu səhv qərarlarınız 165 min gələcəkdə ananın, atanın prosesdən geri qalmasına gətirib çıxaracaq. 1,6 milyon şagird orta məktəblərdə oxuyur. 175 min ali məktəblərdədir. 2 milyon yaxın bir şəxs deyil. Yəni, az bir rəqəm deyil. Aydın deyil mi? Yəni, səhv 2 milyon şəxsin 2 addım geri gəlməsinədir. Qalan müddətdə həmin aradakı boşluğu da doldurmaq. Doldurmaq da çətin olacaq. Əlbəttə olacaq. Niyə? O qədər asan deyil. Çünki pillələrin üzərində, məsələn, sən 7-ci sinifdə öyrənmədiyin mövzu, əvvəzə 8-ci sinifdə sənə yeni mövzu gələcək.
Sən artıq səfəvilər dövlətini keçmirsənsə, xanlıqlar dövrünü bilməyəcəksən. Bəli. Artıq sən halqa yük gələcək. Yəni halqa varidir, halqadır. Yəni bir halqa qırıldı. Zəncir var, bəli, bir-biri ilə hamısı bağlı olandır. Zəncir qırıldı. Ona görə də davamlılığın təmin olunması üçün dediyimiz proqram təminatı olmasa, sentyabrda biz yenə də bunu görəcəyik. Və yekun nəticədə biz təhsil olaraq çox geri qalacaq. Yəni son olaraq söhbətimizi, yəni əslində çox maraqlı söhbətimiz, yəni müzakirə saatında davam eləyir. Son olaraq yenə də sizin bu dediklərinizi, çünki siz dəfələrlə pandemiya dövründən də öncə dəfələrlə vurğulamışdınız ki, distant təhsil labüd. Üzr istəyirəm, sözünüzə bir söz deyim. Distant təhsil bayaq da dediyi başlanmışda təkcə fövqəladə vəziyyət üçün deyil. Yox, ümumiyyətlə, yəni onu deyirəm ki, hazırki vəziyyət ona gətirir ki, biz bunu tələb kimi qoymuşduq. Ehtiyac idi bu, niyə görə? Baxın, tutalım ki, bu günləri mən xəstələndim, dərsə gedə bilmirəm. Artıq mən məsafədən tədrisə qoşulmalıyam. Biz bu günləri bəzi hallarda qadınların təhsilə cəlb edilməsindən narahatıq. Valideynlər baxın, tələbə intihar elədi evlənməyə görə. Ailələrin maddi imkanı yox ki, başqa şəhərdə getsin, kirayə pul ödəsin. Amma distant təhsil tətbiq edilsəydi, onlar rahatlıqla məsafədən təhsil ala biləcəkdilər. Və yaxud da Azərbaycan universitetləri xaricdən tələbə qəbulunu həyata keçirəcəkdilər. İnsanlar ölkəyə gəlməklə, baxın, ucuzdur, əlçatandır, istənilən vaxtı prosesə qoşula bilirsən. Yenə də deyirəm, distant təhsil əgər olsaydı, biz daha böyük uğurlar əldə edə bilərdik. Mövcud vəziyyət isə bunu qaçılmaz edir. Amma sağ olsunlar, bizim təzə bir dənə milli məclisimiz də seçilib. Çünki gözləyirdim, indi seçilib, indi haradan seçilib, indi öz işlərdir. İndiyənə qədər bu məsələ bir dəfə müzakirə olunmuyor. Ki, ay qardaş, biz pandemiya dövründəyik. Bu. Yəni susmaqla biz nəyisə bir həll edə bilmirik. Oturmuşuq da, elm komissiyası var, təhsil komissiyası var. Hansısa bir təklifi hələ də irəli sürmür. Yoxdur, bir nəfər durub demir ki, ay başınıza dönüm. Axı biz bunun qanunla izin qəbul eləməliyik. Baxın, yeganə məsələ odur ki, necə olur, cərimələrlə bağlı bir gün ərzində qərar qəbul edə bilirlər. Hə, gəlin cəmaatdan maska əvəzində şey yığaq. Ay qardaş, deməli bir gün ərzində bu qanunla ayasını yəni, hazırlayıb edə bilirsinizsə, istəyəndə eləmək olur, təbii ki. Distant təhsil də bir gün ərzində eləmək olar. Bir gün deyil, milli məclis, nə bilim, nə vaxtdan sonra başlayıb da, yəni, işə başlayıb da. Bir nə qədər də... Yəni, əslində siz, sizin də sözünüzə qüvvət həmən nəticəyə gəlib çıxırıq ki, istədiyiniz zaman bunu eləyə bilirsiniz. Deyək ki, gec qalmışsınız. Bəli, əlbəttə ki. Deyək ki, gec qalmışsınız, amma... Yenə də gec deyil. Bəli, yenə də gec deyil. Bəli, vəziyyətim müzakirə edib, baxın, bir nəticəyə gəlmək olar. Baxın, birdən bilər, misal üçün sizə bir söz deyim də, ola bilər ki, təhsil nazirinin qabağında 2 dənə yox, 200 dənə tələbə etirəcə qalsın. Onda nə olacaq? Onda nə olacaq elə? Ki, sosial şəbəkələrdə narazılıq edən tələbələrin sayı 2 nəfər deyil, ha, 200 nəfər deyil. Bəli, qat-qat çox. Yəni, çoxdur. Axı, bir gün bunlar deyəcəklər də, qardaş, bu nədir? Ölkə başçısı, ölkə daxilində sabitlik yaratmaq istəyir, amma bu məmurlar işləmək istəmirlər. Ay qardaş, bir dənə qanun layihəsini, istəmirsinizsə məndə hazır variantı var, mən hazırlamışam. Verim, qəbul edin. Zaten digər qanun layihələrinin hazırlığında mənim təkliflərimi edirsiniz, deyil mi? Mən özüm də zaten onlarda iştirak edən prosesə qoşuluram. Yenə də deyirəm, verək, qəbul edin ki, sizin də canınız qurtarsın, uşaqların da canını qurtarsın. Yoxsa, yəni bizim də bu gərəksiz yerə yaranan problemlərdən canımız qurtarır. Bəli, yəni, cəmiyyət olaraq, çünki biz bəli. Narahat oluruq. Yəni, bu çox sadəcə, deyək ki, Kamran müəllimin narazılığı deyil, ki, tələbənin narazılığı deyil. Bu, ümumiyyətlə, cəmiyyətin narazılığıdır çox ki, düz. Axı, indiyə kimi, həmin dediyimiz kimi, parlamentdə oturan millətvəkilləri, deyək ki, Wuhan'dan yarandı bu, siz demişkən, yarasanı kimsə yedi, bu, infeksiya yayıldı. Gəldi Azərbaycana çatdı, biz zaten sərhədlərin bağlanmasıdır, bu molların bağlanmasıdır, onda da təbii ki, geçikə gəldi. Deyək ki, mart ayından da təhsil, yəni tədris prosesi dayandırıldı. Tədris prosesi dayandırıldı, biz martın 3-dən dayandırıldı. Ən azından bir ay gözlədik, baxdıq gördü, yox, vəziyyət yaxşılığa doğru getmir. Artıq aprel ayından, indi iyun ayındayıq. Yəni sizin dediyiniz kimi, aprel ayından bir ay ərzində müzakirələr aparmaq olardı, yığmaq olardı təhsil ekspertlərini ki, Kamran bəy gəlsin, deyək ki, digər təhsil ekspert. Siz nə fikirləşirsiniz? Oturaq müzakirə eləyək, sonra da təkliflərimizi, siz nə deyin, qanun layihəsi, kim var, kim yox, bunu təklif eləyək. Gec, yəni zaten gec qalmışıq, amma daha da uçuruma, yəni uçuruma yuvarlanmamaq üçün. Yəni bunun qarşısını bu cür almaq lazım. Elə də gec deyil. Düşünürəm ki, növbədən kənar parlamentin icrası çağırmağa ehtiyacı yoxdur. Bir dənə normal qanun layihəsini qəbul edib, ən azından geniş həcmdə olmasa,
İlkin variantda distant online alternativ təhsil alma forması haqqında qanun qəbul edilməlidir. Bundan sonra artıq nə tələbə etiraz edə biləcək, nə müəllim, nə də şagird. Bu məcburidir. Bu deyə pozitiv müsbət notda da müzakirə saatımızı bitirək. Əziz izləyicilər, bugünkü qonağımız gördüyünüz kimi təhsil eksperti Kamran Əsədov idi. Mövzumuz da karantin dönemində, pandemiya dövründə Azərbaycanda təhsilin vəziyyəti, üzə çıxan problemlər, qarşılaşdığımız problemlər, nöqsanlar, müsbət tərəfləri və mənfi tərəfləri. Ümid edirəm ki, gələcək görüşlərimizdə biz artıq Kamran müəllimin müsbət notda bitirdiyi həmin təkliflərin artıq müzakirəsinə, Milli Məclis tərəfindən müzakirəyə çıxarıldığını və distant təhsil, sizin dediyiniz kimi elektron universitetlərin yaranması ilə bağlı qərarların xoş xəbərini verməklə təkrar sizin görüşünüzə gələcəyik. Bununla verilişimizi bitiririk. Gələn görüşlərə qədər təşəkkür edirik diqqətiniz üçün.